Xeyirli olsun dəyərli həkimlərimiz, hər birinizi salamlayıram. Dəyərli vaxtınızı sərf edib bizimlə görüşə gəldiyiniz üçün dərin təşəkkürümü bildirirəm. Və qısaca bugünkü mühazirəçimizi sizə təqdim etmək istəyirəm. Gülnar Quliyeva, ölkəmizdə inteqrativ tibbin mahiyyətini dəyərləndirib praktik tətbiq edən ilk həkimlərdəndir. Fəaliyyətinə 2004-cü ildən Planeta şirkətinin menedjeri kimi başlayan Gülnar Quliyeva, 2009-cu ildən, yəni klinika açılan vaxtdan bioloji tələbat klinikasında çalışır. 2014-cü ildən klinikanın baş həkimidir. İnteqrativ təbabətin demək olar ki, bütün metodlarından geniş istifadə edən doktor bir çox uğurlu nəticələrə imza atmışdır. Xüsusən də COVID pandemiyasında həkimlərimizin də xəstəlik qarşısında çaşqın qaldığı bir dövrdə Gülnar xanım inteqrativ tibbin köməyi ilə çoxsaylı xəstələrini uğurla müalicə etmişdir. Hətta təvazökarlıqdan biraz uzaq olsa da demək xoşdur ki, o zaman doktorumuza reseptləri əl-əl gəzirdi. Doktora praktiki həkimlik və təlimçi fəaliyyətində daha böyük uğurlar diləyib sözü ona verirəm. Ağciyərlərin xroniki obstruktiv xəstəliklərin müalicəsində inteqrativ təbabətin imkanlarından danışacaq, həkimlərimizi maraqlandıran suallara cavab verəcəkdir. Buyurun, doktor. Salam, axşamınız xeyir. Təşəkkür edirəm Amalia xanım. Daha çox məni belə qürurlandırdınız. Həkimlərimizə də yenə axşamınız xeyir deyirəm. Vaxtlarını ayırıb qoşulduqları üçün təşəkkür edirəm. Bilirəm ki, hamı işdən sonra yorğun, nə qədər çətindir. Əksəriyyət heyət qadınlar olur, inteqrativ tibbdə də. Yəni nə qədər çətin olduğunu da bilirəm. Yenə təşəkkür edirəm qoşulduğunuz üçün. Çalışacağam ki, bu vaxtda sizə yenə də vaxtımız dəyərli keçsin və dəyərli məlumatlar verim. Bugünkü mövzumuz təqdim olundu ağciyərlərin xroniki obstruktiv xəstəliklərinin müalicəsinə inteqrativ təbabətin yanaşması. Əsasən bu mövzunu özür istəyirəm. Biraz problemimiz oldu. Bir dakika. Aha. Deməli, xroniki obstruktiv, ağciyərlərin xroniki obstruktiv xəstəlikləri. Ümumiyyətlə, bütün dünyada bildiyiniz kimi bu səhiyyənin çox ciddi bir problemidir. Göründüyü kimi burada rəqəmlər görünür. Dünya əhalisinin 384 milyon əhalisi deməli, ağciyərlərin xroniki axoqdan əziyyət çəkir, qısa olaraq deyək, axoqdan əziyyət çəkir. Və hər il bu qədər insandan, deməli, 3 milyonu həyatlarını itirirlər. Və ona görə də bu çox böyük rəqəmdir. Dünya üzrə ölüm faizi üçüncü yerdədir. Bu isə əhalinin sağlamlığı və əmək qabiliyyətinin itirilməsi üçün çox ciddi bir təhlükədir. Sizlərlə belə bir slaydı bölüşürəm. Hər halda bəlkə sizlərdən də rastına çıxan ola bilər. İnternetdən götürülmüş bir şəkildir, tablodur. Yəni çox düşündürən bir tablodur. Yəqin sizlərdə də olur ki, mənə elə gəlir ki, xəstələr astma diaqnozundan daha çox belə deyək, qorxurlar, ehtiyat edirlər. Amma axoxu bir növ ya başa düşmürlər, ya uzun illərə formalaşdığı üçün bir o qədər də özlərini belə deyək, o risk faktorlarından uzaqlaşdırmaqda bir növ özlərini qorumurlar. Yəni bu şəkil çox düşündürən bir şəkildir. Görürsünüz, bu təbii ki, bu ağır mərhələdə olan bir axoq xəstəsidir. Bir tərəfdən oksigen balonuna bağlansa da, oksigenlə nəfəs alsa da, digər tərəfdən siqarası masanın üstündə, yanındadır. Yəni bu onların nə qədər özlərinə, öz həyatlarına laqeyd olduğunu göstərən, çox düşündürən bir tablodur. Və burada bu şəkildə biz deməli, təbii ki, tərcümə elədik və bütün mərhələlərdə rast gəlinə biləcək şikayətlər simptomlarla əhatə olunub.
Bildiyiniz kimi xroniki obstruktiv xəstəlik hava axınının məhdudlaşması ilə gedən bir xəstəlikdir. Özünü ya enfizematoz, yaxud da xroniki bronxit formasında apara bilər, gedə bilər gedişatı. Tez yorulma, tez-tez keçirilən respirator infeksiyalar, nəfəs almaq üçün köməkçi əzələlərin istifadəsi çoxdur. Burada yəni ki, xırıltı, büzülmüş dodaq, bilirsiniz ki, bunlarda hiperinflyasiya olduğu üçün onlar daim qalıq hava qaldığı üçün, o qalıq havanı çıxartmaq üçün bir büzülmüş dodaq nəfəsi deyərək o nəfəsi biraz verməyə çalışırlar. Xroniki öksürək, yəni burada oxuyursunuz hər biriniz bunları və ki, yəni belə bir xəstəlik şəkli formalaşır uzun illərə. Dediyimiz kimi inteqrativ baxımdan da biz baxsaq, inteqrativ təbabət əgər biz orqanizmi bütöv bir vahid bir sistem kimi qəbul etsək, bu eyni bir hadisənin klinikaya fərqli təzahürləridir. Məndən razılaşarsınız və hər bir hallarda da hamısında deməli hava obstruksiyası ilə, hava axının məhdudlaşması ilə özünü göstərir. Risk faktorlarından əsasən bunlar tibbi bilgilərimizdir bizim. Bir qısa da olsa bunların üzərindən keçəcəm ki, çünki bugün mənim məqsədim sizə inteqrativ tibblə daha erkən dövrdə obstruktiv xəstəliyə gedəcək yolda olan xəstələri aşkar etməkdir və onlara inteqrativ yanaşmaqdır. Bugünkü mövzumuz daha çox bu yöndədir. Risk faktorlarımızı, məsəl üçün burada sadalandığı, yazıldığı kimi, genetik faktorlar çox az rast gəlinsə də, yəni alfa 1 antitripsin defisiti genetik faktorlardan əsasdır. Siqaret ən aparıcı risk faktorudur və daha çox öyrənilən, daha çox rast gəlinən bir faktordur. Onu da deyim ki, siqaret çəkənlərlə, çəkən axoq xəstələri ilə çəkməyən deyək, axoq xəstələri ilə müqayisədə bu qrup daha çox, bu risk qrupunda olan deməli xəstələr də daha çox deməli respirator pozuntular, ağciyərin funksional göstəricilərin aşağı düşməsi, struktur dəyişiklikləri, daha çox sistemli iltihab və yaxud deyək ki, ölüm riski daha çox rast gəlinir. Eləcə də daha irəli yaşlara getdikcə xərçəng xəstəliyi, eləcə də ürək-damar sisteminin xəstəlikləri ilə bu deməli siqaret çəkən qruplarda daha çox ağırlaşmalar və ölüm riski daha üstün olur. Eləcə də risk faktorları arasında üzü və qeyri-üzü kimyəvi maddələr bilirsiniz ki, bunlar həm hava çirklənməsi, bunlar hamısı aspirasiya olunur tənəffüs yollarımıza və daim orada bir xroniki iltihaba səbəb olurlar. Eləcə də ağciyərlərin böyümə və inkişaf problemləri, uşaq yaşlarından, eləcə də hamiləlik və yaxud da doğuşdan sonraki dövrdən də getsə, tez-tez keçirilən infeksiyalar, ümumiyyətlə hər hansı bir problemlər ağciyərlərin böyümə və inkişafında problemli olarsa və onlar da risk qruplarıdır. Cinsiyyət, yaş, bunlar hamısı risk qrupları içərisində var. Tez-tez keçirilən tənəffüs yolu infeksiyaları, bronxit, astma, bronx yollarının ümumiyyətlə hiperaktivliyi, bunlarda daha çox hər biri müstəqil risk faktorlu ola bilər bu sadaladığımız. Eləcə də sosial-iqtisadi durum aydın məsələdir. Həm qidalanması, həm məişət şəraiti, hər bir şey rol oynayır. Daha sıx əhalinin çox toplandığı sıx bir otaqda bir çox adamların siqaret çəkərək, passiv siqaret çəkmək. Yəni bunlar hamısı sosial-iqtisadi duruma bağlı da bir risk qruplarına aid olan xəstələri əhatə eləyir. Daha çox bir slogan kimi burada yazmışam, aşkar et və anlat. Və bir çox da indi Ümumdünya Səhiyyə Təşkilatının verdiği tövsiyələrdə, eləcə də Gold'un verdiği tövsiyələrdə son illər daha çox bu terminlər istifadə olunur. Erkən axoq, mülayim axoq, gənc yaşlarda axoq, bir də pre-axoq. Bax, biz həkimlərin üzərinə düşən, belə deyək, iş, məsuliyyət, əsasən bax bu dövrlərdə xəstələri aşkar etmək və anlatmaq və onları gələcəkdə nəyin gözlədiyini onlara çatdırmaqdır. Erkən axoq deyərkən bu erkən adı üstündə erkən yaşlarda başlayır və uzun illərə formalaşır və sonda ağciyərin struktur və funksional pozuntuları ilə özünü göstərir.
Mülayim axıqlar isə burada mülayim gedişatla gedə bilər. Burada istənilən yaş qrupunda başlaya bilər və dəyişikliklər belə deyək, hava axının məhdudlaşması və yaxud da məhdudlaşması ilə gedə də bilər, getməyə də bilər. Yəni ola da bilər, olmaya da bilər. Yəni mülayim gedişatlıdır. Gənc insanlarda olan axıq bu əsasən bilirik ki, ağciyərlərin fiziki inkişafı 20-25 yaşlarda öz zirvə belə deyək də zirvə inkişaf zirvəsinə çatır və ona görə bu qrupa əsasən 20-50 yaşlar arasında olan 20-50 yaş arasında olan insanları daxil edirlər və burada çox deyək ki, biz həkimlərin üzərinə düşən daim bunların səhhətində bir problemlər olur. Bir öskürəklə həmişə bronxlarını bir səhər durarkən bir siqaret çəkənlər durarkən bir öskürəklə bronxlarını təmizləyirlər deyə fikirləri olur ki, onlarda sadəcə siqaret çəkirəm deyə biraz bəlğəmim var deyə olan insanlardır. Amma bir uzun müddət onlar deməli necə deyim sizə, diaqnozu qoyulmadan və müalicə olunmadan qalan xəstələrdir və artıq aşkarlananda bir respirator pozuntular, funksional dəyişikliklər və struktur dəyişikliklər, febrin azalması ilə özünü göstərən qrupdur. Yəni bu qrupdan biz əslində vaxtında aşkar eləyə bilsək çox insanların belə deyərək əlilliyin yaxud da o ağır mərhələlərə keçməsinin qarşısını ala bilərik. Eləcə də pre-axox. Pre-axox deyəndə isə bu axox önü vəziyyət. Yəni bu qrup pasientlərdə bunlar da müəyyən bir funksional pozuntular və yaxud da respirator simptomlar ola da bilər, olmaya da bilər. Amma müəyyən bir səhhətlərinə belə deyək, hələ ki ziyan verməyən bir simptomları var. Öncədən və bunların da aşkar olunmasında biz həkimlərin yenə də deyirik ki, üzərinə düşür ki, ona görə mən özüm də son illər daha çox belə deyək ki, bunun üzərinə düşürəm ki, bir tutalım 2 ildir mənə müraciət edən bir xəstələr varsa, elə 3 ay, 5 ay keçir, əgər onlar bir öskürəyim var, nəysə biraz vəziyyətim belə falan deyirlərsə, mən mütləq onları spirometriyə cəlb eləyirəm. Və hər dəfə də, ay doktor, bu niyə lazımdır? Deyəndə mən deyirəm ki, yox, bu mütləq lazımdır. Və siz əgər anamnezində də mütləq siqaret çəkmə varsa, onları bir növ biz öncədən məlumatlandırıram. Məlumatlandırıram ki, yəni siz bu gedişatla ola bilər uzun illər elə axot xəstələrinin formalaşanda artıq 20 il, 30 il keçmiş olur. Elə ən belə deyək də pis cəhəti odur ki, uzun illə formalaşdığından xəstələrdə bir arxayınçılıq əmələ gəlir. Ona görə bizim üzərimizə düşən odur ki, onları uyarmaq və vaxtı-vaxtında spirometriya müayinəsindən keçirtmək ki, o dönəmi yaxalaya bilək, tuta bilək ki, xəstələrimizə kömək edək. Ümumiyyətlə, son illərin tövsiyələrində, eləcə də Gold deməli tövsiyələrində də axot qarşısı alınan və müalicə oluna bilən bir xəstəlik kimi artıq qeyd olunur. Və bu da bizə daha çox, ən çox da inteqrativ tibblə məşğul olan həkimlərin bir növ yanaşması kimi biz onu qiymətləndiririk. Patoloji dəyişikliklər, yenə dedim qısa bu tibbi bilgilərimizdir. Nələr baş verir bir qısaca anladaq. Patoloji dəyişikliklər ümumiyyətlə xroniki obstruktiv ağciyər xəstəliklərində həm tənəffüs, böyük kiçik tənəffüs yolları, ağciyər parenximası, eləcə də ağciyərin damar sistemində əhatə edən iltihab, bir xroniki iltihab, təkrarlanan xroniki iltihab, xroniki zədə və bunun nəticəsində də baş verən struktur dəyişikliklər gedir. Məsələn, kiçik ölçülü bronxlarda nələr baş verir? Bu qəhərbənzər hüceyrələrin çoxalması, aşırı onlardan selik ifrazı, sonra CD8 sitotoksik limfositlərin artması, makrofaqların, nitrofillərin artması, divar qalınlaşması, əzəllərdə indi görürsüz, oxuyursunuz siz də bunları, saya əzəllərinin hipertrofiyası, prebronxial fibroz, bunlar kiçik ölçülü bronxlarda deməli baş verir. Eləcə də iri ölçülü bronxlarımızda eyni dəyişikliklər davam edir. Və təəssüf ki, bunlar
Hər strukturu əhatə eləyərək irəliləyən bir xəstəlikdir. Eləcə də ağciyər parenximasında eyni deməli mediatorların, CD8-li interleykinlərin, sitotoksik limfositlərin artması. Biz bunlar üzərindən bunları indi yadda saxlasaq ki, məsələn CD8 T limfositlərə bizim təsirlərimiz olacaq inteqrativ yanaşma ilə. Ona görə bunları saldım ki, bir növ təkrarlamaq məqsədi ilə. Eləcə də ağciyər damarlarında bu proseslər gedir və təəssüf ki, sistemli bir iltihab formalaşır. Patogenezinə gəldikdə oksidativ stres, proteaz və antiproteaz disbalans nədir bu? Yəni ki, bizim bu makrofaqlar, nitrofillər tərəfindən ifraz olunan proteazlardır. Ki onlar da bizim endoteli zədələyir və bizim o qədər bu aşırı, yəni ki siqaret daim siqaret çəkməyə və yaxud da həmin o risk faktorlarına məruz qalmalar var ki, o sadaladığımız risk faktorları və bizim antiproteaz sistemimiz onların belə deyək qarşılaya bilmir. Onları necə deyirlər, kompensa edə bilmir və ona görə bir disbalans yaranır. Və patofiziologiyasına baxdıqda isə hava axınının məhdudlaşması, hiperinflyasiya, qaz mübadiləsinin pozulması, selik hipersekresiyası, pulmonar hipertenziya, sistem təzahürləri, yəni ümumi sistemli iltihab formalaşır burada. Diaqnozun qoyulmasında əsasən biz mütləq anamnez, simptom və spirometriya göstəricilərinə əsasən diaqnozumuzu deməli formalaşdırırıq. Anamnezdə risk faktorlarına məruz qalma, simptomlardan uzun sürən öskürəkdir, bəlğəmli olması, nəfəs darlığı əsas deməli simptomlardandır. Spirometriyanın ümumiyyətlə diaqnozun qoyulmasında siz də məndən razısınız, yəni ki bütün bizim tövsiyələrdə spirometrik dəyərləndirmə mütləqdir. Yəni biz spirometriyanın dəyərlərinə əsasən AXOX diaqnozunu qoya bilərik. Mütləq göstəricilər deməli əsasən burada bir saniyə ərzində birinci nəfəs vermədə, bir saniyədə olan, birinci saniyədə olan nəfəs verməndə olan funksional göstəricidir fevbrin 70%-dən aşağı olmasın. Amma belə bir məqam da var burada, bir incə məqam var ki, biz niyə gözləməliyik ki, bu 70%-in altına düşsün? Ona görə biz dinamik müəyyən etaplarda əgər o risk faktorları da varsa, simptomlar varsa, anamnez toplamışıq və bunun gələcəkdə AXOX-a gedən bir yol görürüksə, yəni biz heç o 70%-in altına düşmədən də biz öz necə deyərlər müalicəmizi diaqnoz formalaşmadan öncə də öz müalicəmizə başlamalıyıq. Və qiymətləndirilməsi də belə ki, düzdür, mən bunları verdim. Bunları hər biriniz bilirsiniz, protokollarımızda var. Hər bir həkim də yəni öz praktikasında bunlara əsaslanır, işləyir. Yəni göstəricilər yenə spirometriya göstəricilərinə əsasən yüngül, orta ağır və çox ağır 30%-in altında olanda çox ağır gedişli, deməli, AXOX diaqnozu qoyulur. Əsasən şikayətlər dedik ki, burada öskürək, əsasən xroniki olması, bəlğəmli olması, səhərlər daha çox bəlğəm ifrazı, təngi nəfəslik və wheezing xırıltıların olması əsasdır. Protokol müalicələrində burada da bizim deməli səhiyyənin təqdim elədiyi protokol müalicəsində bronxodilatatorlardan istifadə, kortikosteroidlərdən istifadə və digər preparatlardan istifadə. Burada məqsəd, hədəf yəni nədir? Simptomların azaldılması və aradan qaldırılması, risklərin azaldılması, xəstəliyin proqressivləşməsinin qarşısını almaq, məşq tolerantlığının artırılması, kəskinləşmələrin qarşısının alınması, sağlamlığın bərpası və ölüm riskinin, ölüm faizinin aşağı salınması, mortalitetini azaltmaq. Bu bizim akademik tibbin təklif elədiyi hədəflərdir ki, və bu preparatlar vasitəsilə təbii ki, burada birinci, əgər risk faktorlarında dedik ki, aparıcısı ən çox rast gəlinən siqaretlərdir, siqareti tərk etmə ən birinci yerdə durur. Amma belə
Bunlarla yanaşı, əgər yenə deyirəm, bugünkü mövzumuzun məqsədi bizim o erkən axoxlar, gənc axoxlar, pre-axox dövründə, mülayim axoxlarda o dövrdə xəstələri aşkara çıxartmaq və onları yenə dediyimiz kimi daha irəli mərhələlərə getməyin qarşısını almaqdır məqsədimiz. İnteqrativ tibbin yanaşması bizə nə verir? Burada bir gözəl bir belə deyək ifadə var. Ümid varsa hər yeni gün başlanğıcdır. Bunu bizim bir sağalan xəstəmizin ifadəsindən, sözündən intervyusunda demişdi. Mədə-bağırsaq sistemi xəstəsi idi bu xəstə əslində. Və belə bir işlətdi. Bu söz çox xoşuma gəldi ki, yəni ümid varsa hər yeni gün başlanğıcdır. O ümidi mən deyərdim ki, elə verən integratif tipdir. Kroniki xəstələrə istənilən sistem xəstəlik, istənilən yəni ki, orqan və toxumalarında, yəni biz indi bölürük pulmonologiya olsun, gastroenterologiya olsun, istər kardiologiya olsun, revmatologiya sahəsi olsun, fərqi yoxdur. Yəni hər birində ümid yeri həqiqətən inteqrativ tibbinə yanaşmadır. Çünki xroniki tövsiyələrdən də gördüyümüz kimi biz ancaq simptomatik müalicələrlə simptomatik yanaşma. Düzdür, kortikosteroidlərin də istifadəsi bir sistemli təsir göstərir, amma onları nə qədər biz uzun müddət istifadə edə bilərik, nə qədər çox uzun istifadə edəriksə, o qədər də çox ağırlaşmalarla rastlaşacağıq. Ona görə inteqrativ tibb yanaşması həkimlərimizə çox böyük imkan verir ki, əgər xəstə ilkin mərhələdədirsə, tamamilə sağala bilər. Biraz irəli mərhələlərdədirsə, o digər preparatların dozalarını artırmadan, onların əlavə təsirlərini, yəni orqanizm yaşamadan biz onlara kömək edə bilərik. Gördüyünüz kimi bu şəkildə inteqrativ tibb, yəni müalicə üsullarını əhatə eləyir və bu bioloji tələbat klinikasında ümumiyyətlə çalışan həkimlərin hər biri bu müalicə üsullarının demək olar ki, ya hamısını daha çox əksəriyyətini istifadə edirlər və bilməlidirlər. Çünki bunlarsız mümkün deyil ki, biz inteqrativ, yəni orqanizmi vahid sistemi götürüb onlara inteqrativ yanaşaq. Məsələn, burada gördüyünüz kimi ən birinci yerdə yenə akademik tip, orada cərrahiyyə, təxirə salınmaz yardım öz yerində. Amma əlavə olaraq da görürsünüz mikrobioloji terapiya, izopatik terapiya, mühitin bərpası gedir o terapiya. Eləcə də qidalanma, turşu qələvi balansının tənzimlənməsi. Hər biri gördüyünüz kimi fizioterapiya, osteopatiya, psixoterapiya, refleksoterapiya, nevral terapiya, biotənzimləyici terapiya, ortomolekulyar terapiya. Bax bunlar hamısı və bunlar get-gedə arta da bilər. İnteqrasiya bilirsiniz ki, tibbdə də inteqrasiya inkişaf gedir və bunlar yenə də hamısı orqanizmdə pozulmuş bir özünü tənzimləmə sisteminin işini bərpa etməyə yönəlir. Hər biri öz bucağından belə deyək ki, öz ampulasından baxdıqda hər biri orqanizmdə bərpa proseslərini, özünü tənzimləmə proseslərini bərpa edir. İnteqrativ təbabətlə müalicənin məqsədləri biz öncə akademik tibbdən olan müalicəmizdə dedik. İndi isə inteqrativ təbabətlə müalicənin məqsədləri nədir? Risk faktorlarını mütləq nəzərə alacağıq. Burada da qida korreksiyası, stresin modulyasiyası, bağırsaq mikrobiotasının bərpası, bağırsaq keçirgənliyinin bərpası, immun sistemin tənzimlənməsi və regenerasiya və bərpa proseslərinin gücləndirilməsi. Və bizim məqsədimiz inteqrativ tibbdə bax bu bəndləri bir-bir xəstədə hər birini həyata keçirdikcə o öz sağlamlığına doğru neyinəcək, dəyişəcək. Ağciyər xəstəliklərdə inteqrativ təbabətin müalicə üsullarında biz nələrdən istifadə edirik? Burada bir məqam var. Əgər biz xəstəni baxır hansı dövrdə bizim yanımıza gəlib, hansı dövrdə biz onu aşkar eləmişik. Yenə deyirik ki, biz öncədən o sadaladığımız hansı ki dedik erkən axoxlar, mülayim axox, gənc axoxları, təkrarlayan preaxoxlar. Biz əgər o dövrlərdə aşkarlayırıqsa, heç bir
deməli bronxodilatatorlar olmadan belə, kortikosteroidlər olmadan belə biz bu preparatlarla, bu müalicə üsulları ilə xəstəliyi tam qarşısını ala bilərik. Hansı bir və yaxud da ki yanaşı, əgər ikinci, üçüncü mərhələsində gəlibsə, indi çox ağır hallarda təbii ki yenə də biz əsas müalicə protokol tövsiyələrinə uyğun olaraq əsas müalicəmizi verərək yanaşı olaraq da biz bu müalicələrimizi tətbiq etməklə yenə orqanizmin nə qədər dəstək ola biləriksə, artıq o gecikmiş irəli mərhələdə nə qədər dəstək ola biləriksə, o qədər kömək edə bilərik. Hansıdır bu müalicə üsulları? Biotənzimləyici terapiya. Burada drenaj, bağırsaq keçircənliyinin bərpası, immunomodulyasiya və regenerasiya prosesləri gedir. İzopatik terapiya vasitəsilə biz yenə də həm mühitin bərpası və immunomodulyasiya təsir göstəririk. Fizioloji tənzimləyici terapiya, drenaj və immunomodulyasiya bunlar əsasən biz QUNA preparatları indi onlar haqqında danışacağıq. QUNA preparatları vasitəsilə həyata keçirir. Mikrobioloji terapiya. Burada yenə də həm immunomodulyasiya və eləcə də bağırsaq mikrobiotasının bərpası. Ortomoleküler terapiya, antioksidantlar, vitaminlər, minerallarla orqanizmə dəstək oluruq və köməkçi müalicə üsulları, bunlar da inteqrativ tibbdə demək olar ki, biz bütün əgər xəstə bir uzun bir sürən xroniki xəstəlikdən, istər ağciyər, istər digər sistemlərin xəstəliklərində uzun sürən xroniki bir xəstəliyi var, xroniki bir iltihab varsa bədəndə biz köməkçi üsullarımız da ozon, oksigen terapiya, eləcə də reabilitasiya vasitəsilə deməli biz öz köməyimizi göstəririk. Bu tabloyu, bu şəkli, slaydı deyim ki, istərdim diqqətlə baxasız. Çox yani bu da düşündürən və orqanizmdə baş verən sistemli bir iltihabın belə aşkar eləmək olar. Gördüyünüz kimi deməli siqaret tüstüsü və o hava çirklənməsi və yaxud da biokütlələr vasitəsilə çirklənmə biz ağciyərlərimizə olan zədənət, eləcə də genetik faktorlar, bunlar hamısı yəni göstərilir bu şəkildə və bütün bunların nəticəsində nə baş verir? Bir sistemli iltihab, bir sistemli xroniki iltihab baş verir və burada gördüyünüz kimi sitokinlər, interleykin 1 beta, interleykin 6, IL-18, TNF alfa, eləcə də kəskin faza zülallarından seroaktiv zülal və amiloid zülalının deməli bu kəskin faza zülallarının göstərir buradaki nə qədər bu bax bizim müalicəmizdə bizim deyərkən inteqrativ tibbi müalicəsində bax biz immunomodulyasiya edərək fizioloji immunoloji reaksiyaları bərpa edərək dəstək olacağıq orqanizmə. Yəni inteqrativ tip deyərkən tək bir drenaj detoksikasiya düşünülməməlidir. Bu daha geniş, daha sistemli bir müalicədir. Görürsünüz, yəni bu bir sistemli iltihab tək ağciyərlərdə yox və tədricən nələrə gördüyünüz kimi digər orqan və toxumaların da işinə təsir edəcək. Eləcə də kardiyovaskular, metabolik xəstəliklər, yəqin ki, indi baxırsınız, oxuyursunuz. Eləcə də sümük xəstəlikləri, osteoporoz, osteopeniya, depressiya qədər deməli gətirib çıxaracaq. Yəni bu demək olar ki, bu sxem bizim müalicəmizin əsasını təşkil edir ki, biz xəstələrimizin müalicəsində bundan istifadə edəcəyik. Ağciyər xəstəliklərinin gördüyünüz ki, biz dedik ki, immunomodulyasiyası. İmmunomodulyasiyasını əsasən biz götürürük QUNA preparatlarıyla. QUNA IL-10. Yəqin ki, bu sizlərdən istifadə edənlər də var. Bu məlumatlarınız da var. QUNA IL-10 interleykin 10'u deməli iltihabı sonlandıran interleykin 10'u artırır. Ona görə biz onu deməli öz müalicəmizdə tətbiq edirik. Eləcə də obstruktiv xəstəliklərin deməli müalicəsində bu tədqiqatı da burada qoymuşam ki, il ona uyğun olaraq onun artırılması ilə gedən deməli müalicə sxemində istifadə olunur. İmmunomodulyasiya effekti
Nə verir bizdə? T limfositlərin, B limfositlərin və makrofaqlar tərəfindən istehsal olunan interleukin onun artırılmasıdır. Və bu neyləyir? Bizə, belə deyək, iltihabı qızışdıranları, il 1-dir, il 2-dir, il 6-dır, TNF-in əmələ gəlməsinə mane olur. Və biz ona görə bunu hər bir həkim, yəni baxaraq o hansı bir, yəni məsəl üçün, biz önceki slaydımızda gördünüz ki, il 6, interleukin 1 bunlar artır. Və biz buna onu təyin etməklə nə edirik? İltihabı qızışdıran o sitokinləri inhibə edərək xroniki iltihabın deməli azalmasına, sonlanmasına digər preparatlarla birlikdə nail olmuş oluruq. Buna onun tərkibində tərkibi və onun göstərişləri, istifadə qaydası burada göstərilib. İstifadə qaydası göstərişlərdə baxa bilərsiniz. Autoimmün xəstəliklər, eləcə də istənilən xroniki iltihabi xəstəliklərdə biz istifadə edə bilərik. Sehli qişa iltihablarında, xroniki ağrı sindromlarında, qusma, iştahsızlıq, yanğı hissili bu digər yəni ki onun göstərişləridir. Amma bir mesela akciğer hastalıklarında da biz onun sehli gışa iltihabı ve kroniki iltihabı da olan yerine göre buna onu istifade edirik. İstifadə qaydası böyüklər və 12 yaşdan yuxarı olan uşaqlarda yazılıb 6-12 yaş, 10 damcıdan 2 dəfə, 6 yaşdan aşağılar isə 5 damcıdan 1 dəfə. Bu ümumi göstərişləridir. Təbii ki, mən hətta 20 damcı 2 dəfədən böyüklərdə, atopik xəstələrində təyin edirəm. Eləcə də interleukin 1. Anti, özür istəyirəm, quna anti il 1. Bu da interleukin 1 betanı inhibə edir. Bildiyiniz kimi o da yəni iltihabı artıran sitokinlərdəndir. Göstərişlərində də burada oxuya bilərsiniz. Yəqin ki, nümayəndələr də sizlərə çatdırır bunlar barədə informasiyaları. Yuxarı tənəffüs orqanlarının, nor orqanlarının kəskin iltihabı xəstəliklərində, eləcə də tənəffüs orqanlarının həm xroniki, həm də kəskin iltihablarda verilə bilər. Amma daha çox kəskin dönəmdə biz buna anti il 1-i deməli istifadə edirik. İstifadə qaydası da yenə 15-20 damcıdan 2 dəfə istifadə edə bilərik. Buna matriks, yəqin ki bilirsiniz bizim inteqrativ tibbdə istifadə olunan hüceyrə arası sahənin təmizlənməsi, matriksin təmizlənməsində çox böyük rolu var bu preparatın. Drenaj və detoksikasiyada hüceyrə xarici matriksin və gördüyünüz kimi burada da hər incəlikləri ilə yazılıb limfatik drenaj, metabolik. Hətta buna matriksi limfamiazotla bir yerdə verməyimiz daha uyğundur, məqsədə uyğundur. Çünki biz hüceyrə arası sahəni drenaj eləyəndə, limfa sistemini də nəzərə alanda buna matrikslə limfamiazotu eyni vaxtda eyni deməli qəbulda istifadə edə bilərik. Göstərişləri vaxtımız yəqin ki biraz hələ azalır. Mən ona görə göstərişlər haqqında burada görürsünüz. Yəqin ki bu informasiyaları indi istəyən şəklini də çəkə bilər və yaxud da nümayəndələr sizlərə çatdıra bilərlər. Digər bir immunomodulə edici preparatımız Traumeldir. Mütləq bu çünki orqanizmdə ümumiyyətlə sehli qişa problemlərində, xroniki iltihablarda TH1, TH2 dəngəsini normallaşdıran immunomodulə edici preparatdır. Həm iltihab əleyhinə, həm immunomodulə edici, həm də ağrı kəsici gördüyünüz kimi həm venotonik regenerasiya edici təsirləri var və Traumeldən də daha çox elə PubMed-də tədqiqatlar var. Yəni bunları da eləcə də TNF alfa, interleukin 6 və 8-in inhibə edilməsi. Yenə deyirəm həkim biz o digər ki bir göstərdiyimiz slayddakı göstərdik ki o ağciyər deməli endoteldə sehli qişasında gedən xroniki iltihabda interleukin 6, il 1 beta, TNF alfa artır və mütləq biz həm quna 10 və Traumelin Peros təyinatını verirəm mən də. Çünki məqsədim orada 2 ay, 3 ay bunları içməlidirlər ki, biz bir dayanıqlı bir nəticələr əldə eləyək.
Və bu gördüyünüz təkinləri inhibə etməklə biz neyləyirik? İmmünomodulyasiya nail olmuş oluruq. Bu da tramil haqqında onun göstərişləridir. Müxtəlif bu anotasiya xarakterlidir. Yəni ki, sizlərdə də yəqin ki, bu informasiyalar olmamış olmaz. Gəldik indi biz immunomodulyasiya dedik və drenaj və detoksikasiya. Müxtəlif formada biz dərin drenaj eləyə bilərik, səthi drenajlar, yüngül drenajlar eləyə bilərik. Yenə asılıdır xəstənin yaşından, xəstəliyinin durumundan, hansı səviyyədədir. Məsəl üçün bu daha görürsüz burada 10-20 yazılıbdır. Əgər xəstə daha irəli mərhələlərdədirsə, təbii ki, orada biz 20 say drenaj və detoksikasiyadan istifadə edəcəyik və tərkibdə gördüyünüz kimi natrium bikarbonat 20 milli 8,4%-dən gepar kompozitum solidaqa limfamiazot, yəni ki biz detoksikasiya orqanlarımızı həm də drenaj orqanlarımızı işlətməklə bədənimizi neynəyirik xəstəliyə qarşı drenaj detoksikasiya olmaqla xəstəliyə qarşı mübarizədə bədənimizin özünü tənzimləmə özünü bərpa edən sistemlərin işini gücləndirmiş oluruq. Eləcə də digər bir məsəl üçün burada biz daha çox solidaqa, limfomiazot, qalium, strakele üstünlük vermişdiksə, bir vəziyyətdə eləcə də biz nə kainzim, ubiquinon, plasenta daha çox yəni Krebs siklini çalışdırmaqla biz mitoxondriyaları çalışdırmaqla əgər hipoksiya daha yenə deyirəm mərhələsindən asılı olaraq xəstələrimizi təyin edə bilərik. Digər bir Peros verilən preparatlarımızdan Farmasan bildiyiniz kimi birləşdirici toxumanın sanum terapiyaya aiddir. İzopatik terapiyaya aiddir sanumun dermanlarından. Burada Farmasan, Sanovis deməli həm mühitin bərpasında, həm birləşdirici toxumanın drenajında deməli istifadə olunur. Bir də digər qona preparatlarından dediyimiz kimi istifadə edə bilərik. Simptomatik dermanlar, simptomları yüngülləşdirmək məqsədilə biz Relivora kompleksi, Tartafedril, Drazera Humacort, Notagel bunlardan istifadə edə bilərik. Məsəl üçün daha çox spastika hava axınının məhdudlaşması baxımından olduğu üçün biz spastikanı götürmək üçün Relivora'da, Drazera'da daha çox üstünlük verə bilərik. Eləcə də antibakterial effektinə görə Notakeldən də yararlana bilərik. Bax, bu müalicənin tətbiq üsulları, inteqrativ tibbin müalicəsinin tətbiq üsulları var. Müxtəlif tətbiq üsulları var. Biz daha çox bu ağciyər xəstəliklərində, eləcə də axuqda segmentar metamer biotənzimləyici terapiya və biopunktura üsullarından istifadə edirik. Yenə deyirəm, burada ola bilər ki, homosniatriyadan da istifadə edə bilərik. Segmentar terapiya deyərkən biz bildiyiniz kimi adından segmentar təsirdir. Biopunktura isə hər orqanın özünə uyğun, belə deyək ki, dəri səthində nələri var? Ona aid olan lokal zonalar var. Bildiyiniz kimi tibbi biliklərimizdən məsələn Zaharin head zonaları var. Və o zonaları bilərək biz neyə bilərik? Biopunkturanı tətbiq edə bilərik. Segmentar müalicəni təklif eləyən əsas deməli mütəxəssis Professor Arturo Obirnidir. Yəqin ki, sizlərin də çoxu yəni inteqrativ tibbi sevən həkimlərdir, biotənzimləyici terapiyanı işlədən həkimlərdir ki, bu həkimin də biz müalicələrində deməli seminarlarında və qəbul elədiyi xəstələrə yanaşmasını dəfələrlə şahidi olmuşuq, onlardan çox bəhrələnmişik. Yeri gəlmişkən elə onu da deyim ki, bioloji təbabət klinikasında bildiyiniz kimi elmi araşdırma mərkəzi, inteqrativ beynəlxalq inteqrativ təbabətdə elmi araşdırma mərkəzi fəaliyyət göstərir və indi onun nəzdində öncə də elmi deməli
toksikologiya cəmiyyətinin nəzdində daim xarici mütəxəssislərin Azərbaycana bioloji tələbat klinikasına gətirilməsi və buna yəni sizlər də iştirak edirsiniz təbii ki orada şahidi oluruq və bu yaxınlarda bu yaxınlarda yox elə sabah noyabrın 1-i 2-si 3-ü indi biz seminarımızın sonunda o link qoyulacaq orada o dəvət saatları Asipienka Rusiyadan gastroenterologiyada funksional pozuntularda seminarı olacaq. İlk dəfədir gəlir o mütəxəssis də yeri gəlmişkən diqqətinizə çatdırmaq istədim ki, vaxtı olanlar gəlib canlı olaraq ya səhər saatlarında ya da gün ortadan sonra 3-dən 6-ya, amma 3 gün ardıcıl qulaq asa bilərlər. Yəni gələn həkimlərdən biz hamısından belə deyək ən yaxşı müalicə üsullarını, ən yaxşı yöntəmləri öyrənərək onların lazımi qaydada kombinə edib xəstələrimizdə neynirik, uğurlara imza atırıq. Və belə uğurlu həkimlərdən biri də doktor Arturo Obirnidir və bu SMBT segmentar terapiya onun adı ilə bağlıdır. Bu da təbii ki, tibbi bilgilərimizdə sinir sisteminin deməli mərkəzi periferik vegetativ sinir sisteminə bölünməsi və bunlar da ayrı-ayrılıqda bu segmentin təsviridir. Orqanizm ayrı-ayrılıq, bunlar hər bir ayrı-ayrılıq yox, vəhdət şəklində. Yəni hər bir segmentdən həm dəriyə, həm orqanlarımıza sinirlər gedir. Eləcə də informasiyanı neynirlər, bizim onurğa beynimizə çatdırırlar. Bax, bu metamer zonalar. Doktor Abirnenin təklif elədiyidir. O qədər gözəl işləyir bu zonalara inyeksiyonu. İndi mən sizə göstərəcəm. Yəni, hər bir orqanın öz segmenti var təbii ki. Və bu segmentlərə biz təsir etməklə həmən orqanın işini inirik, yüngülləşdirmiş oluruq, orada olan konflikti belə deyək, aradan götürmüş oluruq. Burada indi biz bütün metamer zonalara aid olan dərman preparatları qoyulub. İndi ağciyərlə bağlı olanları da deyəcək sizə. Ön metamer, arxa metamer zonalar var. Məsəl üçün, ağciyərlərə aid olan metamer zonalar gördüyünüz kimi T2, döş fəqərələrindən 2, 3 və 4-cü segmentlərdir. Və bu segmentlərə biz nə edə bilərik? Həmən əgər bu mövzumuzda, əgər bizim elə astmada da bunu istifadə edə bilərik, axoqlarda da istifadə edə bilərik, çünki bronxitlərdə də, ağciyərin ümumiyyətlə xəstəliklərində biz bu metamer zonalara, bu inyeksiyaları, orada mitoxondrilərin çalışması, görürsünüz yerli olaraq ubiquinon kainzim, tramil immunomodulyasiya, qalium daha dərin drenaj, spaskopril spazm sayı əzəllərin spazmını götürmək üçün onların belə deyək də struktur, funksional strukturunu dəstəkləmək üçün nuksfomika burada indi digər segmentlərə aiddir və ixnatsiyadan istifadə edə bilərik. Arxa metamer zonalarda yenə göstərdiyimiz kimi daha dəqiq göstərilir. T3, T4 deməli istifadə olunur. İndi vurma qaydalarında da mən bu haqda da danışacağım. SMBT-də istifadə elədiyimiz eləcə də Navakain bu preparatlarla yanaşı biz Navakaini də istifadə eləyə bilərik. 0,5%-li. Məqsəd burada nədir? Həm yerli iltihabı, xroniki iltihabı qarşısına alınmasında, eləcə də membran keçiriciliyini artırılmasında Navakainin çox böyük rolu var və bu dərmanlar vasitəsilə tanışdı bunlar sizə mukoza. Mukoza da bilirsiniz ki, bir neçə 16 orqanın deməli suis orqan komponenti var. Eləcə də bronxların, ağciyərlərin tərkibində bronxus suis, pulma suis təəssüf ki, əvvəl bu preparatlar tək şəkildə var idi. Amma indi biz mukozanın tərkibində bu preparatlarla işləyirik və bunları metamer zonalara vururuq. Navakain haqqında da onun proinflamasyon sitokin fırtınasını əngəllənməsi barədə. Eləcə də biz bayaq dedik yenə, bax interleukin 6-nı iltihabı qızışdıran sitokinlərdən interleukin 6-nı blokada etməsi, iltihab əleyhi gördüyünüz kimi də qan limfa axınının yaxşılaşdırılması,
proseslərinin sürətləndirilməsində onun həm tədqiqatlarda təsdiqi də var. Yəni onu bir tək lokal anestetik kimi deyil, digər bu xüsusiyyətlərinə görə də biz mütləq həm neural terapiyada tək şəkildə və yaxud da ki SMBT-də digər göt tənzimləyici preparatlarla bir yerdə Narakayn-ı deməli təyin edirik. Burada isə siz indi düzdür. Biz onu ağciyər segmentində də göstərəcəyik. Yelpik var inyeksiyalarda. İki üsulda, iki formada tətbiq edə bilərik. Bir bu yelpik var, bir də tor var. Məqsəd nədir bunları bu cür istifadə etməkdə? Alterasiyanı artırmaq. Biz alterasiyanı artırırıqsa, yəni zədəni hər dəfə o iynə girib çıxdıqca toxmaları biz zədəliyirik. Yəni bu zədələr alterasiyada ora deyilir immun hücrələri çağırır. Bilirik ki, iltihabı sonlandırmaq üçün sanki orada yeni bir iltihab başlayır zədədən sonra və onu sonlandırmaq üçün biz orada digər bədənimizin digər yerlərinin immun hücrələri cəlb edirik və nəticədə həmən lokal olaraq həmən segmentdə və ya burada bağırsaqlar üzərində işləyir. Və yaxud da indi ağciyər segmentində də göstərəcəm sizə. Ağciyər segmentində işləyirsə, həmin nahiyədə biz ağciyər segmentində iltihabın sonlanmasına deməli nə oluruq, nail olmuş oluruq. Bunu keçirdik. Aha. Eləcə də onurğa ətrafında paravertebral yenə seçim, yəni biz əgər bugün ağciyər xəstəliklərindən danışırıqsa, təbii ki, ağciyər segmentində işləyəcəyik. Bu isə torvari inyeksiyalarda nöqtə şəklində vurulur və istifadə olunur. Eyni bir şeylər də təkrar olunur. Bu da mənim icra elədiyim xəstəmizdə, bu da yeni xəstəmizdir. Ağciyər segmentində biz əvvəl papula bilirsiniz ki, xəstə uzun müddət o informasiyanı almış olur. Biz papula elədikdə dəri içindən daha geç sorulur o informasiya, o maddə. O informasiyanı uzun müddət həmən segmentə ötürmüş olur. Görürsünüz, həm papula yaradıram və həm də papuladan sonra biraz içəriyə doğru inyeksiyonu edirik. Bu sırf ağciyər segmentində T2, T3 səviyyəsində biz istifadə edirik. Həm torvari indi görəcəksiniz. Eləcə də yelpikvari inyeksiyonu göstərəcəm sizə. Xəstələr də çox rahat yəni qarşılayır. Effekt çox gözəl özünü göstərir. Yəni birinci, ikinci inyeksiyadan nə qədər fərq eləyir. Sanki bir deyir nəfəsimiz açılır. Axoxlarda, mərhələlərdə, yenə deyirəm, gecikmiş mərhələlərdə də yanaş edirik. Amma təbii ki, biz akademik dərmanlarımızdan istifadə edərək. Çünki xəstələr artıq çox ciddi durumdadırlar. O preparatlardan onları çıxartmaq olmaz. Təbii ki, yanaşı olaraq bunu vererek o artıq elə dövrləri olur ki, xəstələrdə elə kortikosteroidlərin dozası artırır, amma yenə də effekt vermir. Amma bu müalicələri qoşduqda artıq o dərmanların da effekti önə çıxır. Torakal nahiyədə eləcə də biz digər göstəri bu biopunktura vasitəsilə limfomiazol, tramil bunları dedik sizə. Mikrobioloji terapiya, bu da çox maraqlıdır. Axoq xəstələrində xüsusilə aparılan tədqiqatlar var. İmmunoqlobulin A-nın sekretsiyasının axoq xəstələrdə azalması. Çünki orada olan o struktur divarlarda gedən struktur dəyişikliklərə görə transepitelial yol deyək ki, immunoqlobulinin ifrazında o transepitelial yol pozulur və ona görə də immunoqlobulin A-nın sekretsiyası azalır. Və ona görə biz nə edirik? İmmunoqlobulin A-nın sekresiyasını artırmaq üçün Simbiaflor 1 preparatı var. Bu linki qoymuşam burada. İsteyen həkimlərimiz linkə daxil olub, yazıb linkə daxil olub. Bu tədqiqatı çox maraqlıdır. Orada həm astmalardan, həm də axoqlardan immunoqlobulin A-nın rolu.
Əgər asmalarda immunoqlobulin A-nın sekresiyasının artması ilə gedirsə dəyişikliklər, axoxlarda azalması ilə gedir və azalmasını da biz azalırsa simbioflor bir preparatı mikrobioloji. Çünki biz dedik öncədən dedik İnteqrativ tibbin müalicələrində biotənzimləyici, izopatik, mikrobioloji. Bax, bu mikrobioloji terapiyada da biz bu xəstəlikdə, dün danışdığımız xəstəlikdə simbioflor 1-i mütləq təyin edirəm. Niyə? Çünki interleukin 1 betanı və interleukin 6-nın sekresiyasını neynəyəcək? Deməli, farmakoloji təsiri onları inhibe edəcək. Eyni zamanda immunoqlobulin A-nın sekresiyasını artıracaq. Çünki dedik ki, tədqiqatlar göstərir ki, axotlarda immunoqlobulin A-nın sekresiyası aşağı düşür. Və bizə də lazımdır ki, interleukin A-nı artıraq ki, müqavimət zehirli qişanın müqaviməti qoruma funksiyası ki, o epitelial immunoqlobulin A-nın sekresiyasına bağlıdır və onu artırmaqla nəyirik? Biz immun dəstək vermiş oluruq. Simbioflor 1 preparatını da bilirsiniz ki, göstərişləri digər bir mədə-bağırsaq sistemində, eləcə də tənəffüs sistemində, sehli qişa problemlərində biz ümumiyyətlə simbioflor 1 preparatını iştirak edirik. Tərkibi enterokokus fekalisdir. 20 damcıdan gündə 2 dəfə mütləq ağzı açıldıqdan sonra xolodilnikdə, soyuducuda saxlanılmalıdır. Və xəstələr bir deyim ki bir flakon işlədilmək heç bir şey eləmir. Yəni heç olmaya bir 3 ay verilməlidir ki xroniki uzun müddətli xəstələrdə dəstəyi də uzun müddət verməliyik. Yəni Almanlar deyir nə qədər illər xəstədirsə o qədər aylar da müalicə olmalıdır. Müalicə və vaxt ayırmaq lazımdır. Yəni həqiqətən birinci etapımız bir 3 ay çəkməlidir. Sonra müəyyən bir dəyişikliklərlə növbəti etapa keçməliyik. Eləcə də dedik antioksidant effekt almaq üçün biz mütləq paskarbin preparatından istifadə edirik. Təbii ki, xəstənin digər yanaşı xəstəlikləri varsa onlar nəzərə alınır və paskarbin də antioksidant kimi çox mükəmməldir. Yəni biz bu COVID dönəmində də bunu gördük. Eləcə də digər 12 iltihabın deməli sonlanmasında paskarbin preparatının çok büyük rolu vardır. Eləcə də geldik köməkçi üsullarımıza. Köməkçi üsullarımızdan azonoterapiya mütləq istifadə olunur. Azon bilirsiniz ki tez bir zamanda parçalanan uçucu belə deyək qazdır və onun bioloji təbabət klinikasında çox müxtəlif üsullarla biz azonoterapiya həyata keçiririk. Həm qanlı, həm də fizioloji məhlullarla xəstənin, yəni ki, indi elə bir xəstəliklər var ki, məsəl üçün revmatoloji xəstəliklərdə biz o qədər də qanlı üsula belə deyək, yer vermirik. Amma digər xroniki iltihablarda, sistem xəstəliklərində, ağciyər xəstəlikləridir. Burada tək hipoksiya məqsədi ilə deyil, azonun burada görürsüz həm metabolizmanı, həm antioksidant, həm oksidativ stres, həm digər hüceyrə bərpası, hüceyrə membranının bərpası çox geniş bir təsiri var azonun virus əleyhi, bakteriya əleyhi, göbələk əleyhi, təzyiqi aşağı salma, şəkəri normallaşdırma çox genişdir. Biz burada onun deməli oksidləşdirici oksidativ stresi aradan kaldırmak bakımından çok müxtəlif de tədqiqatlar var. Linklere dahil olup ne deyək, tanış olabilirsiniz, okuyabilirsiniz. Ve aşağı doza, orta doza ve farklı olarak ardıcıl azon. Yani bir muayenede biz doza değişiklikleriyle immunomodüle edici, hem destekleyici, hem stimüle edici deməli effektlər ala bilərik azondan. Bunlar da həmin linklərdir. Bu qədər. Təşəkkür edirəm diqqətiniz üçün. Yenə deyirəm, bizim əsas işimiz axoxa gedən yolda ən gözəli budur ki, vaxtında aşkar edək, xəstəyə bunu anladaq. İnanın ki, mən neçə xəstə qrupu var məndə ki, mən o şəkil ki qoymuşdum, həm oksigen
balonundan belə deyək nəfəs alır, həm də siqaret artıq əlil durumdadır, köməksiz yaşaya bilmir bu insanlar. O xəstələrə başa salanda ki, sən bax buna gedib çıxırsan, axı bu deməkdir. Amma 20 ilə 30 ilə formalaşır. Bugün sən onu dərk eləməyə bilərsən. Yenə də deyirəm, xəstələr elə bil astmadan daha çox qorxurlar. Axı bir növ diqqətə almırlar bir o qədər də ona. Amma biz həkimlərin üzərinə düşən odur ki, neyniyək, onları vaxtında aşkar edək və birinci, ikinci mərhələlərdə, yüngül, orta mərhələlərdə də inteqrativ tibbin çox böyük kömək eləmiş olaraq, təəssüf ki, üçüncü, dördüncü mərhələlərdə artıq biz də, necə deyərlər, o xəstənin vəziyyətini nispətən yüngülləşdirməklə nəyisə də ona dəstək ola bilərik. Amma vaxtında aşkar etsək, çox böyük deməli, köməyimiz dəyər. Buyurun, əgər kimisə sualları varsa, yenə də hatırladım, baş həkim kimi borcumdur ki, bu elanları da verim sizlere. Yani mənə elə gəlir ki, dəyərləndirmək lazımdır. Vaxt tapıb başqa ülkələrə gedib, hər hansı bir seminarları dinləmək nə qədər bahaya başa gəlir. Amma öz evimizin içində düzdür, işlərimizi qaydaya qoyaraq, işdən bir nəysə, iki smenədədir mümkün eləyənlər, biri noyabrın biri, ikisi, üçü. Deməli, gastroenterologiyada funksional xəstəliklər mövzusunda seminara dəvət edirik sizi. Buyurub gələ bilərsiniz. Buyurun, suallarınız varsa. Axşamınız xeyir Gülnar xanım. Salam, axşamınız xeyir. Çox sağ olun, təşəkkür eləyirəm çox dəyərli məlumatlar üçün. Burada olan həkimlərin də hər birini salamlayıram. Sualları oxuyum indi, Buyurun. cavablandırın. Belə bir sual gəlib. Salam Gülnar xanım. Mənim də ağciyərimdə hər iki tərəfdə su var. Həkimlər deyir ki, xronikidir. Su qovucu dərmanlar qəbul edirəm. Onu deyim ki, ürək xəstəsiyəm. Nə etmək olar? Təşəkkür edirəm əvvəlcədən. Ne etmək olar? Yani ki indi bu əgər ağciyərlərində su varsa bunu yəqin ki diaqnozunu dəqiqləşdirmək lazımdır. Ürək xəstəsidir, nə sistem xəstəliyi var mı, digər başqa nə səbəbdəndir? Yəni səbəbə müvafiq olaraq, yəni yaxınlaşa bilər bizə xanım. Xanımdır, indi bilmədim kişidir, həkim. Yəni biz öz Xanım, inteqrativ həkimlərimizdən. yollarla orqanizmdə özünü tənzimləməni birinci orada, yəni xronikidir. Xronikidirsə orada bir buna səbəb olan bir xroniki bir iltihab var. O xroniki iltihabı da yenə sonlandırmağın ən gözəl üsulları inteqrativ tibbdədir. Bunu bir mənalı şəkildə deyirəm. Yəni müraciət eləyə bilər. Yəni onu belənçinə demək buradan elə bilirəm ki, heç uyğun da deyil ki, hələ tanış olmadığımız, bilmədiyimiz bir mövzu ola bilər. Mövzu yox da klinikaldır. Yəni həkim bizi də tanıyır, klinikamızı da tanıyır. Buyurub müraciət eləsin, biz ona yəni köməkliyimizi göstərək. Orada bir xroniki iltihabı sonlandırmaq yolunda onu inteqrativ müalicə alsa, bəzən elə olur ki, həmən biz o müalicələri vererek digər bir şikayətlər, xəstə özü deyir, məndə bu da var idi, o da var idi və artıq bu şikayətlərim yoxdur. Yəni baxmaq lazımdır. Öz müayinə kağızları, müayinələri ilə birlikdə gəlsin, baxaq. Buradan yəqin ki, bundan artıq bir şey deyə bilməyəcəm. Digər xəstə ya bəlkə də həkim YouTube-dan gəlib, yəni bu suallar. 57 yaşım var. Ağciyər institutunda sarkoidoz diaqnozu qoyulub və nəfəs darlığı diaqnozu qoyulub. Əlacı yoxdur dedilər. Nə dərəcədə doğrudur? Təəssüf ki, sarkoidoz bilirsiniz ki, bu da revmatik xəstəliklər qrupuna aiddir və burada digər orqan, eləcə də digər orqanlardan yanaşı ağciyərlərində də dəyişikliklər gedir. Yenə baxır hansı mərhələdədir və biz bu mərhələlərdə yenə də nispətən özünü tənzimləməni, orqanizmi belə deyək, dəstəkləyici müalicə verməklə onun vəziyyətini xeyli yüngülləşdirə bilərik. Aha. Yəni sarkoidozda yəni başqa bir şey deyə bilmərəm. Həkimlərdən Drozeran soruşurlar ki, apteklərdə tapılmır. Düzdür. Drozera preparatımız bir neçə aydır ki gəlmir, amma ilin sonuna gələcək və bütün apteklərdə də olacaq. Bəli, olur belə Hələ hallar. İndi xammala, zakaza müvafiq olaraq
çatdırılmayabilir, amma biz indi əvəzləyirik bəzən tərkiblərinə baxıb, orada olan komponentlər digər bir preparatlarımızın içərisində varsa əvəzləyirik, amma zamanla olur bunlar satışda. Digər həkim yazıb ki, köhnə sınıqda mil qoyulan zaman sümüyün tez bitişməsinə görə nə məsləhət görərdiniz? Bir yerdə paskorbinin təsirini oxumuşam, sizin məsləhətinizi bilmək istəyir. Sümüğün birləşməsini yaxşılaşdırmaq üçün orada yenə də biz belə deyək, əslində bu sahindən məşğul olan həkimlərimiz də var. Onlardan daha yaxşı informasiyalar ala bilərlər. Amma kollagenin sintezini yaxşılaşdırmaq, burada elə birinci paskarbini düzgün ifadə edir. Çünki paskarbin kollagenin də sintezini yaxşılaşdırır. Və digər orada həmçinin əgər bir xroniki bir iltihab varsa, tramelin istifadəsini çox tövsiyə edərəm. Tramildən istifadə eləsin və bir də birləşdirici sümük də bilirik ki, birləşdirici toxuma preparatıdır. Bir də birləşdirici toxumanı dəstəkləmək məqsədiylə Farmasan. Farmasan, Tramil, Paskarbin, yəni bunları dəyişmək də onlar müəyyən müddətdən sonra bunlardan istifadə eləyə bilər. Sonra Səs biraz zəif gəlir. səsim zəif gəlir. Hə, mən İndi nəsə biraz necədir? zəif eşidirəm. Çalışıram, eşidirəm. Buyurun. Təşəkkür bildirirlər sizə çoxlu, çox öyrədici bir webinar olduğunu bildirirlər. Belə bir sual gəlib, Axoxla yanaşı hər hansı autoimmun xəstəlik olarsa, inteqrativ təbabətin taktikası necə olar? Və hansı üsullar məqsədə uyğundur? Bax, autoimmun proseslər varsa, biz mütləq görürsünüz, biz mən məsəl üçün ağciyərlərdən danışsam da bugün ağciyər xronik obstruktiv xəstəliyindən yenə bizim müalicə prinsiplərimiz, hədəflərimiz, məqsədlərimiz, eləcə də müalicə üsullarımız da görürsünüz yazdıq oradakı bağırsaq florasının bərpası, bağırsaq keçirgənliyinin bərpası. Yəni autoimmun xəstəliklərdə bilirik ki, bu müasir deməli tibbdə daha çox yer verilir. Hər hansı bir orqanın autoimmun xəstəliyidirsə, yəni onun bağırsaqdan qaynaqlanaraq yarandığı ön plandadır. Çox yəni ki faktorlar içərisində daha önəmlisidir. Yəni tövsiyə eləyərəm ki bioloji təbabət klinikasına yaxınlaşıb birinci qaranlıq sahə mikroskopiyası. Düzdür, akademik təbabətin o artıq diaqnozu qoyulub, müayinələr vasitəsilə qaranlıq sahə mikroskopiyasından keçərkən nə verir bizə bu mikroskopik müayinə? Yəni periferik qan damlasından baxarkən bağırsaq keçirgənliyini, bağırsaqdan qanı, bağırsaq mənfəzindən qana sorulan daha iri hissəciklərin, xilomikronların olması ilə bağlı, xilomikronların olmasına bağlı biz orada bir autoimmun prosesin getdiyini görürük. Nəyə görə? Çünki o hissəciklər daim immun sistemi qıcıqlandırır. İmmun sistem o ölçülərə kodlaşmayıb və onu yad cisim kimi görüb öz toxumalarına atak edir. Birinci növbədə, yəni təəssüf ki, akademik təbabətdə bir mənalı şəkildə bu nüans belə deyək də, bu nüansa fikir verilmir. Ona görə heç olmayan bir qapını burada düzəltmək lazımdır. Bu qapını bağlamaq lazımdır ki, o qıcıq immun sistemə getməsin. Ona görə birinci bağırsaq keçirgənliyinin olub olmaması, qidalanmanı mütləq autoimmun proseslərdə ən böyük bəla bu dəqiqə daha çox yayılmasına bədən qidalarımızdır. Təəssüf ki, buna hamımız məruz qala bilərik. Ona görə qidanın korreksiyası olmalıdır. Hansı ki autoimmun təsirə gətirib çıxaracaq qidaları və digər dediyimiz kimi ki bizdə bu həmən immunomodulyasiyadır, biotənzimlərin bərpası, hər bir sadaladığımız bu baza yöntəmlərdən istifadə edərək müalicə almalıdır. İndi nə dərəcədə başa saldım bilmirəm. Başa saldım deyərkən izah elədim bilmirəm. Amma əsasən autoimmun yanaşı istər digərləri ilə yanaşı geçsin və yaxud da tək geçsin, yol budur. Başqa yolu yoxdur inteqrativ yanaşma və bu sadaladığımız müalicə üsullarını, müayinələri keçərək ağır metallar, yəni bunlar hamısı önəmlidir autoimmun xəstəliklərdə və bunları biz tövsiyə edirik ki,
yardım da edərik. Yani həkim yoldaşlarımızdadırsa əgər, yani başa salarıq, müayinə planını cızarıq, yani özləri idarə eləyə bilərlər. Drozeranı nə ilə əvəz etmək olar? Drazera Rilvuranın tərkibində də Drazera var. Yani ki, bir müddət hələ Rilvuranı istifadə edə bilərsiniz. Sual hələ ki yoxdur. Gülnar xanım, hamı təşəkkürünü bildirir. Çox aydın çatdırdıq fikirlərinizi, aydın çatdırmağınızı bildirir. Hələ ki suallar bu qədər. Qədər indi əgər uyğundursa sağ ollaşağın ya gözləyəyin, bilmirəm sizdə nasıldır. İstəyirsiniz bir 5 dəqiqə ara verək. Olar. Gülnar xanımın bildirdiyi kimi 3 gün seminarımız var canlı olaraq. Səhər simendi, günorta simendi, həkimlərin simeninə görə bu cür quruluqdur. Buyurub iştirak etsinlər. Çox dəyərli məlumatlar olacaq. Bütün xəstəliklərin kökündə duran, həkimlərin də xəstələrin necə deyim, müayinə olunur, amma bir diaqnoz aydınlaşmır, amma xəstə də narahatdır, paslayanlı demək olar ki, funksional Çoxdur, belə problemlərdən xəstə grupları danışacaq. çoxdur. Hə, SIVR-dan danışacaq, SIBO-dan danışacaq. Danışmaqdan əlavə həm patogenezin izah edəcək, həm müalicəsini, həm Yəni mən tək elə akademiklə necədir, inteqrativlə necədir. Çox lazımlı məlumatlar olacaq zaman seminarda. varsa bax o müalicədə mədə bağırsaq traktının geniş yayılmış düzgün diaqnostikası, xəstəni illərlə həkim dəyişməyə məcbur edən o funksional pozulmalar haqqında ətraflı məlumat olacaq. Diaqnostikanı asanlaşdırmaq məqamları açıqlanacaq. Həmçinin təsnifat, etiopatogenez, müəyyən aspektlər, diaqnostika və dünyada qəbul olunmuş müalicə prinsiplərinə toxunacaq. Müalicədə eləcə də qidalanmanın əhəmiyyəti bu Asipyenkanın bu 3 günlük seminarının mövzularıdır ki, yəni nələrə toxunulacaq. FODMAP yəqin ki bilirsiniz, bəlkə bəzilərinə aydın deyil. Fruktoza, oligosaxarid, disaxarid, monosaxarid, deməli karbohidratlardan o başlıqlarından götürülmüş hərflərlə də birləşdirilir bir FODMAP formalaşdırılıb. Yəni əsas çünki indi çox da bu yəqin ki allergiyalar, sonra köp, sancı, diskomfort hal mədə bağırsaq sistemində, eləcə də yanaşı, üzdə səpkilər, aknelər bu şeylərdə mütləq FODMAP dieti verirlər. FODMAP dieti yəni indeksi yüksək olan qidaları menyudan çıxardırlar. FODMAP indeksi aşağı olan qidalar isə saxlanılmaqla müalicəyə davam edir. Eləcə də gluten-free, laktozasız pəhrizlər çox zəngindir. Elə mən də səbirsizliklə gözləyirəm ki, çünki hər seminarla biz nə qədər yeni informasiyalar görürsüz, burada da yazılıb SIBO haqqında. SIBO nazik bağırsaqlarda aşırı bakteriya yükü olan xəstələrdir. Və çoxdur. 2-3 xəstədən elə demək olar ikisi SIBO ilə gəlir hal-hazırda və SIBO-nu da biz təəssüf ki, həm başqa bir müayinə var, düz zanulin testi, nə bilim bir başqa testlər var, çox bahalıdır, heç Azərbaycanda yoxdur. Amma biz onu çox rahatlıqla həm əldən müayinədə, onun öz texnikası deyək ki, var SIBO-nu yoxlamağın. Mən digər seminarlarımda həmişə bu barədə deyirəm, göstərirəm. Eləcə də bir də deməli SIBO-da əllə temperatur fərqinə görə qarın boşluğu üzərində bir çox da xəstələr, həkimlər bilər, bəzi xəstələrə deyirlər ki, probiotik təyin olunur. İndi çox yazılır probiotiklər. Necə gəldi? Hə, amma xəstə deyir ki, mən probiotik fikir versələr həkimlər bu sözlərə rast gələrlər. Fikirlərə xəstələr tərəfindən ki, mən öyle bir paket, 2 paket içdim, doktor o məni çox narahat elədi deyə probiotiklərə qarşı belə bir narazılıqları olur. Məhz onlarda SIBO olan xəstələrdir ki, onlar deməli probiotik qəbulundan sonra daha pisləşirlər. Onlarda sancılar daha çox artır, köp daha çox artır. Yəni bu məqamların hamısı açıqlanacaq və gözəl informasiya olacaq. Hamınızı dəvət edirik. Suallar var yeganə xanım?
Bir sual gəlir Gülnar xanım. Obstruktiv xəstəliklərdə hüsteylin rolu nədir? Hüsteyn de büyük, bilirsiniz burada bəlğəm ifrazı onsuz da çətin deyil. Obstruktiv xəstəliklərdə elə bol, bu özü xroniki öskürək və bol bəlğəmlə müşahidə olunur. Yəni Qustel'dən çox biz daha çox bronx genəldici genəlmə ilə gedən öskürək, məsəl üçün Drazera'ya daha çox üstün verərik, Tartafedril'e daha çox üstün verərik ki, onlar ödemi götürür, saya əzəllilərə təsir eləyir, obstruksiyanı biraz azaltmaq baxımından. Ona görə digərləri daha üstündür. Gülnar xanım, biz də həkimlər burada olmuşkən bildirmək istəyirəm ki, bilirlər, bir daha təkrar etmək istəyirəm ki, Buyurun. inteqrativ tibb adında YouTube-da inteqrativ tibb səhifəmiz var. Orada bütün səliqə ilə yerləşdirilibdir, bütün Yani modullar, her hansı yerli temalara girip Google'a mühadirələr. basabilirler seminerlara. Buyurub dinləyə bilərlər əvvəldən axıra, yəni burada bu inteqrativ tibbin məğzi nədir, yanaşması necədir, onu özləri daha yaxşı qulaq asıb mənimsəyəndən sonra onların özü üçün asan olacaq, rahat olacaq, geniş istifadə edəcəklər və effektini də görəcəklər. Hamısını dəvət eləyirəm ki, inteqrativ tibbə abunə Evet. olsunlar, çox lazımlı məlumatlar alacaqlar. Həqiqətən 10 il bundan əvvəl Almanlardan aldığımız məlumatı 1-2 ildir ki biz türklərdən alırıq, öz 10 ildən de təkmilləşmədən alırıq önceki dövrdə vəsait. 2004-2005'ten biz düzdü aldığımız onlar indi onu daha belə deyək biraz da rəngarəng eləyib bizə söyləyirlər, amma doğrudan da Almanlar bu inteqrativ burada biz doğrudan da İlham müəllimin işi əvəzsizdir ki, bu informasiyaları biz evimizin içinde oturup işimize gedə-gedə bu informasiyaları biz neynəmişik, həmişə dinləmişik. Ona göre çox mükemmel bir işti bu. Ve Oldu həkimlərimizi Gülnar xanım. yani integratif tip ümumiyyətlə akademiklə ənnəvi tip arasında bir körpüdür. Heç kim akademik tibbi inkar eləyə bilməz. Bu bizim bazamızdır. Lazım olanlarımız oradan da istifadə olunur. Amma inteqrativ tipsiz de xroniki xəstəliklərə yani ki xroniki xəstəliklərin müalicəsi mümkün deyil. Xəstələr elə uzun uzadı müalicələrdə iş qabiliyyəti, həyat keyfiyyəti düşməklə, iş qabiliyyəti düşməklə yani ki keyfiyyətsiz bir həyat yaşayırlar. Amma inteqrativ tibbdən xəstə öz işini davam elətdirər, həyat şəraitini, həyat keyfiyyətini artırar və belə deyək də sağlamlığına doğru gedər. Belə. Çox sağ olun Gülnar xanım. Rayondakı həkimlər suallar veriblər seminar haqqında. Rayon nümayəndələrinizə müraciət edin. Onlar sizə məlumat verəcəklər. Hər birinizi də imkanı olan hər bir həkimi dəvət edirəm. 3 gün iştirak etsin. Doğrudan da axırda minnətdar olacaqlar ki, yaxşı ki bizi dəvət ettiniz. Çox dəyərli məlumatlar alacaqlar. Oldu Gülnar İyi xanım. Çox akşamlar. sağ Sağ olun. olun, Həkimlər də minnettarım. çox sağ Teşekkür olsunlar. ederim. Sabırla dinlediniz, kulak astınız. İnanırım ki neyse bir şeyler her hakim öz patienti için, öz patientinde uğur elde eləmək için her bir hakim yəqin ki informasiyalara açıqdır, yeniliklere açıqdır. Yani değerli oldu düşünürüm ki sizin için de. Sağ olun, teşekkür ederim. Sağ olun, sağ olun. Sağ olun.